هذا النور شفاء صدور، فاض وعطر كل لسان، وهنا حلقات الصديق، قلب ينبض بالقرآن. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الحمد لله الذي بعث رسوله بالهدى ودين الحق ليظهره على دين كله ولو كره الكافرون ولو كره المشركون، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، الذي بعث إلى الناس ليخرجهم من الظلمات إلى النور، نبينا محمد وآل آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين. أما بعد، إمام ترمذي ابن عباس رضي الله عنهدان حسن صحيح olarak bir hadis rivayet ediyor. İbn Abbas radıyallahu anhu buyurur ki: كنت خلف النبي صلى الله عليه وسلم يوما فقال يا غلام إني أعلمك بكلمة إني أعلمك كلمة احفظ الله يحفظك احفظ الله تجده تجاهك فإذا سألت فاسأل الله فإذا استعنت فاستعن بالله فاعلم أن الأمة لو اجتمعت على أن ينفعك بشيء لم ينفعك إلا بشيء قد كتب الله عليك، وإن اجتمعوا على أن يضرك بشيء لم يضرك إلا بشيء قد كتب الله عليك، رفعت الأقلام جفت الصحف. الله رسول صلى الله عليه وسلم buyuruyor ki İbn Abbas'a: Ey oğul, ben sana bazı kelimeler öğreteceğim. Allah'ı koru ki Allah da seni korusun. Allah'ı koru ki onu karşında tapasın. Bir şey istediğin zaman Allah'tan iste. Yardım istediğin zaman Allah'tan yardım dile. Ve bil ki bütün ümmet, bütün insanlar sana bir fayda vermek için bir araya toplansalar, Allah'ın senin için yazdığından artık hiçbir fayda verebilmezler. Bütün insanlar sana zarar vermek için bir araya toplansalar, yine Allah'ın senin için yazdığından artık hiçbir zarar verebilmezler. Kalemler kaldırılmış, sayfeler ise kurumuştur. Hakikaten Allah Resulü sallallahu aleyhi ve sellem kısa bir hadisiyle cevamül kelam, az danışan çok manalar ifade edilen hadisiyle büyük bir manalar ifade edilir. Hatta İbn-i Recep el-Hanbeli rahimahullah buyurur ki: Ben bu hadis hakkında düşündüm ve dehşete geldim. Bunun manaları hakkında. Bu hadisten gafil kalan, onu anlamayan kese yazık olsun, vay olsun Allah Allah. Böyle bir azametli hadis. Ki Allah Resulü sallallahu aleyhi ve sellem buyuruyor ki: Allah'ı koru ki Allah da seni korusun. Allah'ı koru ne demekti? Allah Azze ve Celle'nin korunmağa ihtiyacı var mı? İhtiyacı yoktur. Çünkü alemleri koruyan, alemleri hipseleyen, insanların en kalbindeki en gizli şeyleri bilen, yarattıkların halini bütün incelikleriyle bilen Allah Azze ve Celle'dir. Onun hiçbir korunmaya, hiçbir yardımcı ihtiyacı yoktur. Allah Azze ve Celle hem insanları, hem mehlukatını, hem de öz dinini tek başına korumaya kadirdir. Ki bir çox ayələrdə Allah Azze ve Celle onu öz öhdəsinə götürmüşdür. Necə ki Allah Azze ve Celle buyurur ki: İnnə nəzzəlnə zikrə və innə ləhu ləhafizun. Şübhəsiz ki zikri biz nazil etdik və onu biz qoruyacaq. Onu qorumaq da bizə aiddir. Zikr nədir? Quran və sünnəni, şəriəti. Şəriəti qorumağı Allah Azze ve Celle öz öhdəsinə götürdü. Yenə də başqa bir ayədə Allah Azze ve Celle buyurur ki: يُرِيدُونَ اَنْ يُتْفَعُوا نُورَ اللّٰهُ بِأَفْوَائِهِمْ. Onlar Allah'ın nurunu öz ağızlarıyla söndürmek isteyirler. وَيَعْبَ اللّٰهِ اِلَّا اَنْ يُتِمَّ نُورُهُ وَلَوْ كَرْهَ الْكَافِرُونَ.
kafirler istemesə də, onlara ağır gəlsə də, onlar kərik görsələr də Allah öz nurunu tamamlayacaqdır. Öz nurunu tamamlamağı, öz dinini qorumağı Allah Azze ve Celle öz öhdəsinə götürür. Bəs Allah Resul sallallahu aleyhi ve sellemin dediyi nədir? Allahı qoru ki, Allah da səni qorusun. Allah Azze ve Celle'nin qoyduğu, bizim üçün təyin etdiyi sinirləri, sərhədləri, əmirləri və qadağaları Allah Azze ve Celle bizə qorumağa əmr etdi. Allah Azze ve Celle'nin vaciblərini, əmirlərini, qadağalarını bizə qorumağa əmr etdi. Ki bunu qoruduğumuz zaman Allah Azze ve Celle bizə verdiyi əhdi yerinə yetirməyinə əhd edir. Ufu bi əhdikum və ufu bi əhdi və ufu bi əhdikum. Allah Azze ve Celle buyurur ki, əhdinizi yerinə yetirin, mən də əhdimi yerinə yetirin. Allahı qoru ki, Allah da səni qorusun. Qorunması vacib olan bir çox şeylər vardır. Onlardan ən birincisi, məsələn, ən önəmlisi namazdır. Ki Allah Azze ve Celle'nin müsəlman qulundan ən şiddətlə tələb etdiyi, dəfələrlə, Quran-ı Kerimdə dəfələrlə əmr etdiyi, qorunmasını əmr etdiyi bir ibadət. Elə bir ibadət ki, biz onun tərkini küfür görürük. Biz tövhidin də tərkini küfür görürük, namazın da tərkini küfür görürük. O qədər əzəmətli bir ibadətdir. İbn-i Masud radiyallahu anhu buyurur ki, Allah Resul sallallahu aleyhi ve selləmdən soruşdum ki, Əyyi əməlin əhəb ilallah Fəqalə əssalatu alə vaqtuhə Dedim ki, ey Allah Resulü, Allaha ən sevimli olan əməl hansıdır? Dedi ki, vaxtında qılınan namaz. Ki, vaxtında namazları qırmaq, namazları qorumaq müsəlmanın üzərinə vacib olan ən əhəmiyyətli əməllərdən biridir. Qorumağın bir çox yolları vardır. Namazları qorumağın yollarından onu sünnətləri bərabər qorumaq. Ki, bugün ümmətin çox da əhəmiyyət vermədiyi bir şeylər, sünnət ibadətləri, sünnət namazları. İnsanları sünnətə təşviq etdiyin zaman, sanki artıq bir şey istəyirsən, lazımsız bir şey istəyirsən, birinci sual verilir. Axı, bu fərzdir, yox, fərz deyil, onu da lazım gəlmək, lazım deyil. Sanki Allah Azze ve Celle lazımsız bir şey etməsən də olar bir şey nazili. Halbuki sünnət namazları fərzin müdafiəsidir, fərzi qoruyandır. İbn-i Qeyyim Rahimahullah buyurur ki, namaz müsəlmanın qalasıdır. Müsəlman namazı ilə qorunur. Və qalanın divarları nə qədər möhkəm olarsa, onun hasarları, qala divarları nə qədər möhkəm olarsa, düşmən ona yaxınlaşmağa çətinlik çəkər. O divarları aşıb qalaya girə bilməz. Ancaq qalanı heç bir hasar təyin etmədən, hasarın içə almadan, elə çöldə qursan, çöldə tiksən, düşmən birbaşa onun içinə girəcək. Qalanı məhv edəcək. Və namaz da belədir. Sən onu sünnət namazları ilə kənarını hasarlayırsan. Necək ki, namazın əvvəlində, sonrasında sünnət namazları var. İbn-i Qeyyim Rahim Ahlak buyurur ki, o namazlarla namazının kənarını hasarlayırsan. Ki, şeytan sənin fərzinə müdaxilə edə bilmir. Şeytan sənin sünnətlərinlə məşğul olmağa məcbur olur. Çünki artıq sən sünnətlə bərkitmisən. Əgər sünnətlə bərkitməsən, şeytan sənə ancaq fərzdə məşğul edəcək. Səni qafil edəcək namazdan. Bir də ayılacaqsan ki, namaz bitib, heç nə etdiyini bilmirsən. Ki, əhəmiyyətli bir şeydir. Müsəlmanın önəm verilməsi vacib olan şeylərdəndir. Ki, qiyamət günü Allah Azze və Cəllənin soruşacağı, bəzi hədisdə gəlir ki, ilk soruşacaq əməldir namaz. Yenə də qorunması vacib olan şeylər əhdlərdir. Müsəlmanların bir-birinə verdiyi əhdi qorumalıdır. Allah Azze və Cəllə buyurur ki, وَاَوْفُ بِأَحْدِيكُمْ Ətlərinizə vəfalı olun. Müsəlmanlar bir-birinə verdiyi sözü tutmalıdır. Əslə, nəinki bir-birinə, hətta müşriklərə etdiyi ətləri belə, müşriklərlə, kafirlərlə etdiyi ətləri belə yerinə yetirməlidir. Çünki müsəlmanda əsl olan ədalətdir. Müsəlman ədalətlidir, müsəlman etibarlıdır. Müsəlman əslə ədalətini itirməməlidir. Ədalətsizlik vəsfi müşriklərə olan, müşriklərə xas olan bir vəsfdir. Müsəlman da o vəsf ola bilməz. Görürsən ki, müsəlmanların bugün ən çox şikayət etdiyi şeylərdir. Ən çox şikayət etdiyi şeylərdir ki, bir-birinə verdiyi əhdi tutmurlar.
ətlərini pozurlar. Qorunması vacib olan şeylərdən də həmçinin ən vacib olan şeylərdən hətta qardaşlıq, İslam qardaşlığı. Allah Azze və Cəllənin tövhiddən sonra insanlara verdiyi, müsəlmanlara verdiyi ən böyük neymət İslam qardaşlığıdır. Ömər radiyallahu anhu buyurur ki, əgər üç şey olmasaydı, mən bu dünyada yaşamaq istəməzdim. Onlardan birincisi İslam qardaşlığıdır. Birincisi Allah üçün olan zikirdir, zikir məclisi. Və üçüncüsü də gecə namazıdır. Əgər İslam qardaşlığı olmasaydı, mən bu dünyada yaşamaq istəməzdim. Ki Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, qiyamət günü elə bir dərəcələr vardır ki, o dərəcəyə peyğəmbərlər, şəhidlər qibtə eləyər. Soruşurlar, ey Allah Rəsulü, bu hansı dərəcədir? Allah üçün bir-birini sevən qardaşlıq, İslam qardaşlığı. Allah üçün bir-birini sevən qardaşlıq. Ki, yenə Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, üç şey vardır ki, kim onu datsa imanın şirinliyini datmışdır. Onlardan da biri nədir? Bir-birini Allah üçün sevən qardaşlar. Allah üçün bir-birini sevmək. Bir şey sevdiyin zaman yalnız Allah rızası üçün sevmək. Müsəlmanlar bu şeyə diqqət yetirməlidir. Və bugün şeytanın bunun vasitəsilə müsəlmanların ayağını azdırdığı şeydir. Hətta elə bir səviyyə çatır ki, müsəlman müsəlmanı kim güdür, ondan haqqı belə qəbul etmək istəmir. Açıq bir ayə, açıq bir haqq danışırsan, ondan arası pozulub deyə ondan qəbul etmir onu. Acınacaqlı bir haldır. Müsəlmanlar bir-birini sevməlidir, Allah üçün sevməlidir. Ki, sahabələr belə idi. Sahabələr bir-birinə o qədər güzəşdə gedirdilər, o qədər bəzi şeylərdə güzəşdə gedirdilər. İnsan belə şeylər eşitəndə dəhşətə gəlir. Ki, Allah Rəsulu sallallahu aleyhi və səlləmin zövcəsinə müsəlmanlar iftira atdı. Allah Rəsulü sallallahu aleyhi ve sellem zövcəsinə iftira atdılar. Bütün şəhərə yaydılar o iftiranı. Təsəvvür elə bizim başımıza belə bir oyun gəlir. Yəni, dəhşətli bir şey. İnsan düşünə bilmir ki, nə edərsən görəsən. Amma Allah Rəsulü sallallahu aleyhi ve sellem onların hamısından keçdi. Əbu Bəkir radiyallahu anhının qızına, Ayşə radiyallahu anhəyə həmin iftiranı atdılar. Həmin iftiranı atan kəs o kəs idi ki, Əbu Bəkir radiyallahu anhə onun və ailəsinin baxımını öz özlərinə götürmüşdü. Onun ailəsini hər şeylə təmin edirdi. O belə bir iftiraqdır. Və Əbu Bəkir radiyallahu anhə deyir ki, vallahi mən artıq ona heç bir yaxşılıq etməyəcəyim. Allah Əzə və Cəllə Əbu Bəkiri bu şeyə görə qınadı. Allah Əzə və Cəllə tək onu iftira atan kəsi qınamadı. Əbu Bəkiri qınadı. Nə üçün? Çünki ondan daha uca bir məqam var, İslam qardaşlığı. Bu elə bir məqamdır ki, bunu hər adi şeyə görə pozmaq olmaz. Bu elə bir dərəcədir ki, bunu yalnız və yalnız tövhid poza bilər, yalnız eytiqat poza bilər. Başqa bir şey poza bilməz. Kim adi boş-boş şeylərə görə, dünya şeylərinə görə bir-birinin sözünü udmamaq üçün müsəlmanlarla əlaqəni kəsirsə, qardaşlığı pozursa, İslama verdiyi dəyəri göstərir. O, İslama verdiyi dəyəri göstərir ki, İslam üçün dəyər, İslam onun üçün dəyərsiz bir şeydir ki, adi bir şeylə İslamı, İslam qardaşlığını pozur. Çünki İslam onun üçün adi bir şeydir. İslam neymətdir. Ki, müsəlmanlar belə şey diqqət etməlidir. Ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, Allah da səni qorusun. Allah Azə və Cəllə buyurur ki, Yə yuhəlləzinə əminu, in tənsurullahə yansurkum, və isəbbit əqdənəkum. Ey iman gətirənlər, əgər siz Allaha yardım etsəniz, Allah da sizə yardım edər və sizin ayaqlarınızı sabit edər. Allah öz vədini əsla xilaf çıxmaz. Əgər sən Allahın dininə yardım etsən, mütləq Allah Əzə və Cəllə sənə yardım edəcək. Allah da səni qorusun. Allahın qulunu bir çox yollarla qoruması vardır. Allah öz qulunu dünyada qoruyur. Dünyada bəlalarla, bəlalardan, sıxıntılardan, onun başına gələcək bir çox müsibətlərdən qoruyur. Sən Allahın dinini qoruduğun zaman o da səni bir çox bəlalardan, düşmənlərin, tağutların fitnəsindən qoruyur. Şeytanların şərindən qoruyur. Ki Allah Azze və Cəllə buyurur ki, onun sağında, solunda, önündə və arxasında qoruyucu mələklər vardır. Allah Azze və Cəllə qoruyur. Və Allah Rəsul sallallahu aleyhi və səlləm buyurur ki, şübhəsiz ki,
insanın sağında, solunda mələklər vardı, qoruyucu mələklər. Onu hətta həşəratlardan belə, bir çox cinlərdən, şeytanlardan, düşmənlərdən qoruyar. Əcəl gəldiyi zaman onu tərk edəmir. Və Allah Azə və Cəllə bunun vasitəsi ilə sənin dinini, Allahın dinini qorumasının səbəbi ilə insanın övladlarını qoruyur. Sənin övladlarını, bu Allah Azə və Cəllənin rəhmətidir ki, sənin övladlarına belə sirayət edir. Sənin salihliyin, sənin Allahın dinini qoruman sənin övladlarına belə sirayət edir. Hamımızın bildiyi Kəhf surəsində Musa əleyhissalamla Xızır əleyhissalamın qissəsində bir kəndə gedirlər. Onları heç kəs müzafir etmir. Heç kəs onları qonaq qəbul etmir. Və kəndin kənarında uçmuş bir hasar olur. Xızır əleyhissalam başlayır hasarı hörməyə. Musa əleyhissalam etiraz edir, təəccüblənir. Deyir ki, bunlar bizə heç bir yaxşılıq etmədiyi halda, bizi kəndindən qovduğu halda sən bunların hesabını nəyə tikirsən? Xızır əleyhissalam nə deyir? Deyir ki, hasarın altında bir xəzinə var. İki yetim uşağa xas xəzinədir. Onu tikirəm ki, onlar böyüdüyü zaman onu tapsınlar. Əgər indi artıq üstü açılıb, hasar yıxılıb, üstü açılıb. Əgər indi kənd əhalisi onu görsə, onlara qalmayacaq, uşaqlara qalmayacaq. Və səbəbin də deyir ki, ataları salih kişi idi. Onların ataları salih kişi idi. Ona görə Səid ibn Müseyyib İbrahim Allah oğluna deyir ki, ey oğul, Allahın səni qoruması ümidi ilə namazlarını çoxaldacaqam. Təsəvvür sən Allahın səni qoruması ümidi ilə namazlarını çoxaldacaqam. Ömər bin Abdülaziz buyurur ki, müsəlman qul öldüyü zaman Allah onun övladını, övladının övladını qoruyar. Yəni bizim üçün ən dəyərli olan gecə gündüz fikrini çəkdiyimiz övladlarımız. Allah Azə və Cəllə onu belə qorumasını öhdəliyinə götürür. Səbəb nədir? Ehtiyacı olmadığı halda Allahın dinini qorumağını səndən istəyir. Ehtiyacı olmadığı halda. Allah Azə və Cəllənin sonsuz lütfüdür ki, onun dinini qoruması, onun sərhədlərini qoruması Allahın ehtiyacı yoxdur. Sadəcə sənin dərəcəni artırmaq istəyir. Sadəcə sənə rəhm etmək, səni cənnətə daxil etmək istəyir. Sənə bunu verən yenə də Allah Azə və Cəllədir. Sənə hidayəti verən, sənə İslam nemətini verən yenə Allah Azə və Cəllədir. Hətta bunun əvəzində səndən heç bir şey istəmir. Sadəcə bunun bəzi əmr və nəhiləri yerinə yetirməklə, qorumaqla səni cənnətə daxil etmək istəyir. Bu, Allah Azə və Cəllənin sonsuz lütfüdür. Həmçin Allah Azə və Cəllənin qorumasındandır ki, qulunu, dinini qoruyur, ən əzəmətlisi. Qulunun dinini qoruyur. İbn-i Qeyyim Rahiməhullah buyurur ki, insan həyatını necə yaşayarsa ölüm anda da belə olar. Əgər insan Allahın dinini qoruyarsa, Allahın əmir və qadağalarını yerinə yetirərsə, ölüm anında ölüm səkaratı, ölüm sərxoşluğu gəldiyi zaman Allah ona yardım eləyər, onu azdırmaz. Yox, əgər qorumazsa, sağlığında Allahın dininə xəyanət eləyərsə, ölüm anında da dili ona xəyanət eləyər. O kəlmə-i şəhadəti tələffüz eləyə bilməz. O həmin an şeytana uyar, küfr edər, kafir kimi ölər. Allah Azə və Cəllə ölüm ayında onu yaxalayar, onun ayağını azdırar. Ki bu ən vacib olan bir şeydir. Ki insan necə yaşayırsa, yaşayışı necədirsə, ölüm anda da o cür öləcək. Allah Rəsul sallallahu aleyhi ve sellem arxasınca buyurur ki, bir şey istədiyin zaman Allahdan istə. Müsəlman daima istədiyi hər şeyi, istər dünyalıq olsun, istər axirət olsun, hər şeyi Allahdan istəməlidir. Hətta Allah Rəsul sallallahu aleyhi ve sellem bir çox sahabədən bunun üzərində biyət almışdır. Əbu Zər radiyallahu anhu, Əbu Bəkir radiyallahu anhudan, Savban radiyallahu anhudan biyət almışdır ki, bir şey istədiyin zaman yalnız yalnız Allahdan istəyəcəksən. Hətta onlardan biri Əbu Bəkir radiyallahu anhu dəvəsinin üstündə getdiyi zaman qamçı səlindən düşərdirsə, heç kəsə deməzdi qamçımı ver. Dəvəsini çökürdərdi, düşərdi, qamçını götürərdi, sonra gedərdi. Sahabələr deyir, hətta biz ayağımızın bağını belə, ayağımızın qırılan bağını belə Allahdan istəyərdik. Bu, tövhidin ən uca dərəcəsidir. Ki, qul nəinki ahirətə aid olan şeyləri, nəinki sırf Allaha aid olan şeyləri, qullardan istənməsi caiz olan şeyləri belə yalnız Allahdan istəyir.
Ömer bin Hattab'ın neslinde olan bir tabi'in var idi. Ata İbn-i Rabah. Məşhur tabi'inlerin seyyidi deyirdiler. Məşhur bir alim. Hac zamanı Abdülmelik İbn-i Mervan, xəlifə iki oğlu ilə gəlir həccə, görür ki, bütün insanlar yığılıb bir nəfərin başına. Təəccüb edir. Əslində insanlar hökümdarın xəlifənin başına yığılırlar. Hərə bir istəyini, bir tələbini etdir. Hərə bir istəyini onunla istəyir. Görür ki, insanlar heç buna yaxınlaşan yoxdur. Hamısı bir nəfərin başına yığılıb. Soruşur ki, kimdir orada? Deyirlər ki, bu Ata İbn-i Rəbəhdir. Yaxınlaşır onun yanına, insanlar yol verirlər. Yaxınlaşır yanına, görür ki, namaz qılır. Sakitcə oturur yanında. Namazı bitirəndən sonra deyir ki, məndən nə istəyirsən istə, sənə verim. İbn-i Rəbəhdən səs çıxmır. Elə bilir ki, eşitmədi. Bir də soruşur, deyir, məndən nə istəyirsən istə, sənə verim. Ata İbn-i Rəbəh deyir ki, mən Allahın evində Allahdan qeyrisindən nəsə istəməyə həyə edərəm. Tanıram, Allahın evindəyəm, Allahdan qeyrisindən istəyirəm. Xəlifə qıpqırmızı olur, utanır. Gözləyir ki, çıxsın çölə. Nə zaman ki, həmin tabiin Kəbədən ayrılır, çölə çıxır, arxasınca gedir. Deyir, artıq Allahın evində deyilsən, indi istə. Tabiin deyir ki, dünyaya aid olan bir şey istəyim, yoxsa ahirətə aid olan bir şey. Deyir, şübhəsiz ki, dünyaya aid olan, ahirət Allahın əlindədir, mən verə bilmərəm. Deyir, mən dünyanın sahibindən istəmirəm, səndən mi istəyəcəm? Yəni, tabiinlər belə idi, onlar belə iman gətirmişlər. Ki, var, belə müsəlmanlar var. Həqiqətən var içimizdə. Görürsən ki, böyük ailəsi var, aylarla ehtiyac içində iş axtarır, iş tapa bilmir. Hər yerə başvurur, iş tapa bilmir. Ancaq şikayətini, istəyini Allahdan qeyrisinə demir. Allah Azərə Cəllə onun ruzisini elə yetirir ki, heç bir müsəlmanın xəbəri olmur. Elə bir yolla yetirir ki, necə ki Allah Rəsul sallallahu aleyhi ve sellem buyurur ki, لَوْ أَنَّكُمْ يَتَوَكَّلُونَ عَلَى اللّٰهِ حَقِّ تَوَكُّلُهُ لَرَزَقَكُمْ كَمَا يَرْزُقُ الطَّيْرَ Əgər siz Allah haqqı ilə təvəkkül etsəydiniz, o sizin ruzinizi, quşların ruzisini yetirdiyi kimi yetirərdi. Ki həmin Allahdan istəmək qulun acizliyini, cılızlığını, heç bir şeyə qadir olmadığını etiraf etmək və Allah Azə və Cəllənin hər şeyə qadir olduğunu, istədiyi hər şeyi verməyə qadir olduğunu etiraf etməkdir. Bu, Allah Azə və Cəllənin sevdiyi bir əməldir. Allah Rəsul sallallahu aleyhi və sələm buyurur ki, Allah ondan istəməyənə qəzəblənər. Çünki onun mülkünün sonu yoxdur. Qüdsi bir hədisdə buyurur ki, Allah Azə və Cəllə buyurur ki, ey qullarım, əgər insanlar, cinlər, əvvəlikilər və axırkılar, bütün məxluqlar bir araya gəlsə və məndən hər biri öz ehtiyacını istəsə, mən ona ehtiyacımı istədiklər hər şeyi versəm, o mənim mülkümdən iğnənin dəryadan çıxartdığı şey qədər şey çıxardır. O qədər azalır. Yəni, belə bir varlığı qoyub, belə bir Rəbbi qoyub, insanlar aciz olana, narahat olana, malına görə təlaşa düşənə ağız açırlar. İstəmədiyi zaman qəzəblənən birini kənara qoyub, istədiyi zaman qəzəblənən birini ağız açırlar. Gecənin üçdə birini qullarının istəməsini gözləyən Allah Azə və Cəllənin kənara qoyub, məsələlə bir qul, başqa bir müsəlman gecənin üçdə birini narahat edib nəsə istəyir. Ona necə cavab verər? Amma Allah Azə və Cəllə yaratdıqlarına münəzzəh, yaratdıqlarına bənzəməz. Çünki onun üçün yatmaq yoxdur, yorğunluq yoxdur. O sadəcə istəyir ki, sən ondan istəyəsən. Ancaq görürsən ki, bir çox müsəlmanlar var, tənbəllik xəstəliyinə tutulur. Ona iş təklif edirsən, işləmək istəmirlər. Hətta açıq-açıq deyirlər, işləmək istəmirəm. Nə qədər iş təklif edirsən, işləmək istəmirlər. Ac qalırlar, sonra hətta müsəlmanları qınamağa başlayırlar. Bilər, mən neçə əldi müsəlmana, mənə heç kəs yardım etmir. Mənlə maraqlanan yoxdur. O, Allah Azə və Cəllənin zəlil etdiyi kəsdir. Allah Azə və Cəllə buyurur ki, يَمُنُّونَ عَلَيْكَ أَنْ أَسْلَمُ قُلْ لَا تَمُنُّ عَلَيَّ إِسْلَامَكُمْ بَلِ اللَّهِ يَمُنُّ عَلَيْكُمْ أَنْ هَادَاكُمْ لِلْإِيمَنِ Onlar İslamlarını sənə minnət qoyurlar. De ki, mənə İslamınızı minnət qoymayın.
Əksinə Allah sizə hidayət verməklə, sizin qəlbinizə İslam verməklə sizə minnət qoyur. Müsəlman fikirləşməlidir ki, Allah milyonlarla insan içərisində məni müsəlman edib, mənə hidayət verib. Mən müsəlmanlara ümmətə yük olmaq əvəzinə, ümmətin rahatçılığına, ümmətin yükünü çəkməyə hazır olmalıyam. Görsən ki, əksinə edirlər. Fikirləşmir ki, bu sənə verilən, sənin evində rahat işləmədən, sənin evində yediyin ruzi, sənə verilən ruzi bir çox başsız ailələrin, şəhid ailələrin, mücahid ailələrin, həbsdə olanların ailələrin boğazından kəsiləndir. Bunu fikirləşmələr, bu nifaqın əlamətidir. Müsəlmanlar belə şey fikir verməlidir. Əksinə gecə gündüz çalışmalılar ki, az da olsa, bu bir söz var, qazanda mənim də əlim ucuz olsun. Az da olsa ümmətə bir faydası olsun. Və Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, və bil ki, bütün ümmət bir araya gəlib sənə bir fayda vermək istəsə, Allahın sənin üçün yazdığından artıq heç bir fayda verə bilməzlər. Bu, müsəlmanın Allah Əzzə və Cəlliyə təvəkkülünün ən yüksək nöqtəsidir. Ki, Allah Əzzə və Cəlliyə buyurur ki, قُلْ لَنْ يُسِيبَنَا إِلَّا مَا كَتَبَ اللّٰهُ لَنَا هُوَ مَوْلَانَا وَعَلَى اللّٰهِ فَلْيَتَوَكَّلِ الْمُؤْمِنُونَ De ki, bizim başımıza Allah'ın bizim üçün yazdığından artıq heç bir müsibət gəlməyəcək. Nə yazıbsa o gələcək. Və möminlər yalnız Allaha təvəkkül etsinlər. Müsəlman heç vaxt insanların qınanmasından, insanların fitnəsindən qorxmasın. Ehtiyat etmək başqa bir şeydir. Müsəlman ehtiyatını tutmalıdır. Ancaq qorxaraq dinindən geri çəkilmək, ona zərər verməyəcək insanların qınağından qorxaraq geri çəkilmək bu müsəlmanın zəifliyidir. Bəzən görsən ki, insanlar asilik edir. Allah Əzzə və Cəllə asilik eləyir. Səbəbin soruşursan, mənasız bir səbəblər. Evdə, nə bilim, filankəs mənə qınadı, iş yerimdə filankəs belə dedi, boş-boş şeylər. Hansı ki, onlarla heç bir zərəri gəlməyəcək. Heç bir zərəri gəlməyəcək. Allah Əzzə və Cəllə yazdığından artıq heç bir zərər gəlməyəcək. Sahabələr belə idi. Allah Əzzə və Cəllə buyurur ki, الذين قال لهم الناس إن الناس قد جمعهم فخشاهم فزادهم الإيمان فقالوا حسبنا الله ونعم الوكيل. O kəslər ki, insanlar onlara dedilər ki, bütün insanlar sizə qarşı toplaşıblar, sizə qarşı birləşiblər. Onlardan qorxun. Bu onların imanını daha da artırdı. Və dedilər ki, Allah bizə yetər, o nə gözəl vəkildir. Allah bizə kifayətdir. Sahabələr İnsanların qınayananın qınanmasından qorxmamaq üzərinə əhd etmişdilər Peyğəmbər sallallahu əleyhi və səlləmə. Bəyət etmişdilər ki, heç bir qınayıcının qınanmasından qorxmayacaqlar. Və müsəlman belə olmalıdır. Müsəlman etiqad etməlidir ki, Allahın yazdığından artıq heç bir bəla gəlməyəcək. Haqqı lazım olduğu, haqq olduğu yerdə deməlidir. Çəkinməməlidir. Görürsən ki, ən vacib olan dəvəti tərk edirlər müsəlmanlar. Ya dünyalıq üçün, ya da mənasız bir səbəb üçün. Vacib olan şeyləri, sünnətləri tərk edirlər. Mənasız bir şeylər üçün. İnsanların qınağından qorxaraq. Ki, bu səbəbdir ki, Allah Əzzə və Cəllə bunun vasitəsilə insanların ayağını azdırır, ayağını caydırır. Və bu üst-üstə yığıla-yığıla bir də görsən, insan artıq dinini belə tərk edir. Dinindən taviz verməməlidir. İnsan əsla başqa bir insanlar üçün. İbn-i Qeyyim Rahim Ahlak buyurur ki, ey qul, İnsanlardan, sənin kimi insanlardan qorxaraq Allaha qarşı gəlmə. Bil ki, sənin sığacağın qəbrə səndən başqası sığmayacaq. O qəbrə tək qoyulacaqsan və tək həşr olunacaqsan. Həmin o qınanmasından qorxduğun, qınağından qorxduğun insanlar sənin yanında olmayacaq. Allah Əzzə və Cəlin huzurunda olduğun zaman insanların qınağı səni qınayan insanlar yanında olmayacaq və onların sənin üzrün də qəbul olmayacaq. Və etiqad etmək vacibdir ki, heç bir zərər verə bilməzlər insanlar sənə. Ki Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurdu ki, qələmlər qaldırılmış, səhifələr qurumuşdur. Bu qədərə imandır. Biz qədər imanın 6 şərtindən biri olduğuna etiqad edirik. Buna etiqad etmək başqa bir şeydir. Qədərə inanmaq başqa bir şeydir. Həqiqətən qədərə inanan mömin, qədərə inanan, haqqı ilə iman gətirən qul Allah Əzzə və Cəlliyə qarşı şövqü, məhəbbəti artır. Düşünür ki, onun xeyrini, Allah Əzzə və Cəllə onun üçün nə təqdir edibsə, onun xeyri üçün təqdir edib.
Allaha qarşı ibadətlərini çox atmağa başlayır. Allaha qarşı dualarını, istəklərini çox atmağa başlayır. Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, mən möminin halına təəccüb edirəm. Başına bir xeyir gəldiyi zaman şükr edər, onun xeyrinədir. Bir müsibət gəldiyi zaman səbr edər, bu da onun xeyrinədir. Qədərə iman budur. Allah Azzə və Cəllə yazdığı hər şeyə iman gətirmək, səbr etmək. Ki bu iki cür olur. Bir var qədərə razı olmaq. Belə insan demək olar ki, bəlkə də yoxdur. Əvvəllər olub. Bir var qədərə səbr etmək. Qədərə razı olmaq nədir? İnsanın hal-hazırki vəziyyətindən daha yaxşını insan arzulamır. Xəstələndiyi zaman sağalmağı arzulamazlar. Kasıb olduğu zaman zənginliyi arzulamazlar. Onlar Allahın verdiyi hal-hazırki qədərə olduğu kimi razı olanlar. Belə insan bəlkə də indi yoxdur. Bu, müstəhəb olan bir imandır. Bir də var ki, fərz olan, bu da səbr etmək, qədərə səbr etmək, üsyan etməmək. İnsan öz əzalarını, öz bədənini Allaha üsyan etməkdən qorumalıdır. Sələflərdən biri 100 yaşını keçdikdən sonra at belində yarış eləyir. 100 yaşından sonra. Buna təəccüblənirlər digərləri. Biri qayıdır, deyir ki, o cavanlığında öz əzalarını Allaha şikayət etməkdən qorudu. Allah da qocalıqda onu qorudu. İmam Əhməd Quran məxluq fitnəsi çıxdıqdan sonra onu o qədər qamçılayırlar ki, tələbələr deyir, əgər o qamçılar filə dəyişirdi, fil ölərdi. Evə gəldikdən sonra belini açır, günə çıxır, o yaraların ağrısından səsini çıxartmır. Soruşanda deyir ki, inildəmir, dişini sıxır. Soruşanda deyir ki, qorxuram ki, Allaha şikayət olar, iniltim Allaha şikayət olar. Allah Allah. Onlar belə idi. Ki onlar özlərini, cavanlıqlarını Allaha şikayət etməkdən qordular, Allah da onları yaşlı vaxtı qoruyurdu. Ki Allah öz vədini yerinə yetirdi. Qədərə iman budur. Qədərə iman gətirdiyi zaman Allah Azə və Cəllə artıq heç bir şeydən qorxmur. Qədərə iman gətirdiyi zaman Allah qul artıq Allahın bütün təqdirlərinə, bütün yazdıqlarına razı olur. Artıq həyat onun üçün çətin olmur. Artıq o şikayət etmir. Artıq o ömrünü, vaxtını yalnız Rəbbinə təşviq etmək, Rəbbinə həvalə etmək istəyir. Ki onun elə bir Rəbbi olduğunu düşünür ki, onun xeyrini Allah Azə və Cəllə ondan daha yaxşı bilir. Əgər bir iş dalınca gedir, ondan bir işi alınmırsa, tez qədəri düşünür ki, bu mənim xeyrimədir. Ki bir hədisdə, İmam Təbərə rəvayət etdiyi hədisdə Allah Azə və Cəllə buyurur ki, qulum əmirlik istəyər, mən onun əmirliyin onu azdıracağını görərəm və onu mələklərə əmr edərəm ki, onunla yayındırın. Qulum ticarət etmək istəyər, mən onun ticarətdən zərər edəcəyini görərəm və ya mələklərə əmr edərəm ki, onu yayındırın. Və mən qulumu xəstə edərəm, quluna xəstəlik verərəm, ancaq sağalması onun azmağına səbəb olar. Quluma sağlamlıq verərəm, xəstəlikdən qoruyaram, çünki xəstələnməsi onun azmasına səbəb olar. Xəstələnsə Allahın qədərinə isyan eləyir. Quluma kasıblıq verərəm, çünki görərəm ki, bilərəm ki, əgər zəngin olsa isyan edəcək, arsa olacaq. Yenə quluma zənginlik verərəm, çünki ona kasıblıq versəm arsa olacaq, Rəbbinə qədərə inkar eləyəcək, küfr edəcək. Allah Azə və Cəllə yaratdıqlarından xəbərdardır ki, qulun nə üçün, qula nə xeyirdir bizdən daha yaxşı bilir. Ona görə qədərə həqiqi olaraq iman gətirmək və bu hədis üzərində əməl etmək vacibdir. Allah Azə və Cəllədən istəyirəm ki, bizi bu hədisə əməl edənlərdən istəyir. Allah Azə və Cəllə bizi haqqı haqq olaraq göstərsin, bizi ona yaxınlaşdırsın. Batili batil olaraq göstərsin, bizi ondan uzaqlaşdırsın. Allah Azə və Cəllə qardaşımızın kəbinini bərəkətli eləsin. Allah Azə və Cəllə onların izdivacını, evliliyini mübarək eləsin. Onları xeyir üzərində cəm eləsin. Allah Azə və Cəllə Allah yolunda olan qardaşlarınıza yardım etsin. Amin. Allah Azə və Cəllə əsirlikdə olan qardaşlarınıza yardım etsin. Amin. Subhanak Allahumma bihamdik. Eşhedü en la ilahe illa ente. Estağfiruke ve etûbü ileyk. Allah razı olsun. Allah bizi bərəkətli eləsin.